Orhan Bey, siz müqayisə etsək Çavuşoğlu dönəmi ilə Hakan Fidan dönəminə Türkiyə xarici siyasət xəttində Rusiya nə dərəcədə rol almaqdadır? Çünki Lavrov, necə deyərlər, Çavuşoğlu görüşləri kifayət qədər yəni, ardıcıl baş verirdi, çox sıx-sıx müzakirələr olurdu, bu haqda ictimaiyyətə açıqlamalar verirdi. Yəni, vəziyyət gərəyi iki xarici işlər nazirinin təmasları kifayət qədər sıx-sıx baş verirdi. Hakan Fidan dönəmində Rusiya-Türkiyə münasibətlərini necə xarakterizə etmək olar? Elə siz Ağ Evdən danışdınız, Ağ Evdəki səfərdən danışdınız. Həmin səfərdə Türkiyəyə xüsusi bir necə deyərlər, təklifmi ya da bir təşəbbüsmü irəli sürüldüyü, yəni Rusiya ilə münasibətlərə bir qədər ara verilməsi haqqında bir Amerika Birləşmiş Ştatlarının istəyinin çatdırıldığı haqqında da bilgilər var, daha doğrusu müzakirələr var. Siz bu prosesi necə görürsünüz? Yəni, indi soyuq müharibə illəri deyək ki, Ankara Vaşıqdan hər təlimatını yerinə yetirir. Soyuq müharibə də bitib, SSR də dağılıb, Türkiyə üçün SSR təhlükəsi daha yoxdur. Dünya dəyişib, Türkiyə özü bölgədə çox önəmli rol oynayır, özünün avtonom, müstəqil, xarici və təhlükəsi siyasəti mövcuddur. Mövlud Çavuşoğlu və ya Hakan Fidan kim olursa olsun Türkiyədə xarici işlər naziri bu siyasətə sadiq qalmaq. Yəni, o keçmiş illərin siyasəti keçmişdə qaldı ki, Amerikanın bütün belə əmrləri, tapşırıqları olduğu kimi yerinə yetirdi. Çünki Amerikadan asılı idi Türkiyə soyuq müharibə illərində. Amerika açıq deyə 40-cı, 50-ci illərdə Türkiyənin SSR-nin müəyyən təxribatlarından sığortalamışdı. Çünki, məsəl üçün, 2-ci Dünya Müharibəsindən dərhal sonra Stalin Türkiyəyə ultimatum vermişdi ki, boğazlara mən nəzarət etməliyim. Türkiyə o zaman başa düşür ki, SSR böyük dövlətdir, müharibədə qələbə çalıb, Amerikanın hərbi dəstəyinə ehtiyacı oldu. Amerika Türkiyənin NATO üzvlüyünə qəbulunda önəmli rol oynadı. Türkiyədə Adana'da hərbi bazaları yaratdı. Yəni, Türkiyənin açıq-açıq o illərdə qorudu Amerika. Bunu unutmaq heç zaman olmaz. Amma dünya da dəyişdi sonra. Soyuq müharibə 91-ci ildə bitdi. SSR-i dağıldı. Yəni, Türkiyənin belə bir hamiyə ehtiyac olmadı. Çünki Amerika müəyyən mənfi çalışmaları da olmuşdu Türkiyədə. Bir neçə hərbi çevrilişin arxasında da məhz Amerikadakı generallar Pentagon dayanırdı ki, bunun Türkiyə böyük ziyanları da oldu. Bunu da Türkiyədə unutmurlar. Amma indi reallıq belədir ki, Türkiyə müstəqil xarici və təhlükəli siyasəti yürüdü. Bəli, mən Hakan Fidanın başqalarına səfər uğurlu adlandırdım. Amma bu demək deyil ki, Hakan Fidan Türkiyə Amerikanın istəyi ilə Rusiyadan uzaqlaşacaq və uzaqlaşma siyasətini yürüdəcək. Xeyr, Türkiyə öz milli və təhlükəsi maraqlarına nə uyğundursa Rusiya siyasətini də elə quracaq. Rusiya ilə əməkdaşlıq müəyyən sahələrdə var. Enerji əməkdaşlığı, qaz nəqli olunur, atom elektrik stansiyası inşası bitmək üzrədir. İndi birini də Sinopda tikmək istəyirlər. Burada da əməkdaşlıq var. Turistlər gəlir Rusiyadan Antalyaya. Yəni, Rusiyanın siyasətinə bağlı ciddi suallarımız əlbəttə var. Amma Rusiya ilə əməkdaşlıqdan da qopmur, çünki bu Türkiyə maraqlarına zidd olur. Bununla yanaşır, Türkiyə Ukrayna məsələsinə prinsipial mövqeyinə də sadiqdir. Ukraynanın ərazi bütövlüyünü tanıyır, Kırımı Ukrayna ərazi kimi tanıyır. Burada heç bir dəyişikdən söhbət gedəməz. Yəni, nə Rusiya tələb edə bilər ki, Türkiyədən Amerika ilə münasibətləri yerindən bax və ya NATO-dan uzaqlaş? Bunu Türkiyə heç zaman qəbul etməz. Amerikanın da ki, istəyini ki, Rusiyadan uzaqlaş, Rusiya əməkdir, bunu da qəbul etməz. Türkiyə milli və təhlükəsi maraqlarına nə uyğundursa o istiqamətdə hərəkət edəcək. Rusiya ilə də əməkdaşlıq edəcək, Amerika ilə də Ukraynanın ərazi bütövlüyünü də dəstək edəcək. Hələ üstə gəl Ukraynada Bayraktarın zavodunu da tikəcək ki, Rusiyanın bu xoşuna gəlməsə də bu da Türkiyənin müstəqil verdiyi qərarlarla bağlıdır.